Putin'i Türkmenistan havalimanında heç kim karşılamadı. Tacikistan'a səfər etdikdən sonra qonşu Türkmenistan'daki Xəzər samitinə uçan Vladimir Putin'i Aşqabad havalimanında heç kim karşılamayıb. Unikal haber verir ki, bu barədə Kremlin yönlü Telegram kanalı olan React Kremlin Pol ölkə prezidentinin qeyri-adi gəlişini videosunu yayıb. Belə ki, Putin təyyarənin keçidi ilə tək enerə maşına inəşib. Ehtimallara görə Putin'le belə görüşək səbəb onun koronavirus fobiyasıdır. Bildiyimiz kimi COVID-19 pandemiyasının başlamasından sonra Rusiya prezidenti görüşməli olduğu bütün siyasətçi və məmurlardan uzaqlaşmaya çalışıb. Belə ki, Putin'in Fransa prezidenti Emmanuel Macron'la görüşü zamanı qonaqdan bir neçə metr aralıda oturması hətta sosial şəbəkələrdə gülüş obyektinə çevrilib. Putin'in gəldiyi Aşqabadda keçirilən Xəzər samitində isə fərqli iştirakçıları Putin prinsipi ilə, yəni bir-birindən maksimum uzaq məsafədə yerləşdirilib.